Salam, hər vaxtınız xeyir. Televiziya məkanında öz tərtibatı ilə və keyfiyyəti ilə seçilən kişi klubu verilişi hər zaman olduğu kimi efirdədir. Bugün də çalışacağıq ki, biz kişilərin maraq dairəsində olan mövzulara toxunaraq mariflənək. Bir-bir səs ki, həftə sonunun gəlişini mən necə səbirsizliklə gözləyirdim. Yəqin ki, elə siz də. Gərgin iş həftəsindən sonra relax. Həm də ki, ailə ilə vaxt keçirməyə bol zaman olur. Yəqin ki, düşünürsünüz ki, bugünü necə maraqlı keçirin. Hələlik isə kişi klubunda olacaqların anonsuyla tanış olun. Fiziki gücün olmasa, sən 5 dəqiqə oyundan sonra bu oyunu davam eləyə bilmərsən. Bu insanları ciddi şəkildə uçuruma aparır. Stres çarxı dediyimiz oyuncaqların bir faydası yoxdur. Ən əsas problem məşqçilik problemidir. Türkə çarə sizə kömək deyil. Xəsarət yetirmədən zərərsizləşdirməniz mümkündür. Böyük nailiyyətlər qazanan və bir çox uğura imza atan Azərbaycan həndbol yığmasının gərgin məşq prosesinə çətinliklə də olsa izin alıb, orada iştirak etdik. Orada baş verənləri gəlin bir yerdə izləyək. Həndbol oyun kimi 1892-ci ildə yaranıb Danimarkada və bu oyun futboldan əmələ gəlib. Hənd, əldi, bol, topdir və oyunun adı həndboldir. Həndbol mənim üçün həyat tərzimdir. Bizim çox böyük pis travmalarımız olur və bir gün, iki gün müalicə alanda idmansız qala bilmirik. Yəni, istəyirik. Zalda olaq, məşq eləyək. Həndbolu oynayırlar komandalar. Komandanın tərkibində 14 nəfər oyunçu olur. Oyun nədən ibarətdir? Birinci növbədə topla hərəkət edərkən, bir-birinə topu ötürərkən əllə qapıya qol vurmaq lazımdır. Rəqib komandaya qol vurmaq lazımdır. Meydança 20 metr 40 metrə uzunluğudur. 20 metr eni 40 metrə uzunluğudur. Və qapılar 2-3-ə, 2 metr hündürlüyü, 3 metr enliyi. Və əsas məqsəd topu götürüb əllə qapıya qol vurmaq lazımdır. Həndbol çətin idman növüdür. Yəni, mən inanmıram ki, belə yüngül bir idman növü var, ümumiyyətlə. Həndbolu oynamaq üçün qaçmalısan, tullanmalısan, qapıya zərbə atmalısan, qapıçı duranda topu qaytarırsan. Həndbola çox idmançı gələ bilər, amma az idmançı qalır. Yəni, bu biraz travmatik idman növüdür və hər kəs dözə bilmir, qala bilmir bu idmanda. Sözsüz yaş fərqi var. Bizim uşaqlarımız 10 yaşından məşğul ola bilər həndbolla və 18 yaşa qədər, 21 yaşa qədər idman məktəblərdə məşğul olur. 21 yaşdan sonra ya kişi ya qadın komandalara, klub komandalardan oynaya bilərlər. Birinci növbədə boya baxırıq, onun fiziki gücünə baxırıq. Böyük əl olmalıdır, barmaqlar böyük olmalıdır ki, onlar topla oynayırlar. Dözümlük vacibdir, sürət, çevildik, güc də lazımdır. Ona görə ki, komandalar bir-birinə qarşı oynayırlar. Orada sənin gücün yoxdursa, boyun yoxdursa, sürətin çatmırsa, sən hər zaman uduzacaqsən. Yaxşı idmançı olmaq üçün ən birincisi, məşq eləmək lazımdır və məşqin sözünü yerinə yetirmək lazımdır. Həndbolu öyrənmək, belə kurslar var ki, yarım ilə də öyrənmək olar. Amma profesional oynamaq üçün ən azı bir 10 il lazımdır ki,
oyunçu uşaqlıqdan başlayarkən məşq eləyir idman məktəblərində, sonra kluba gedir, sonra milli komandada oynayır. Yəni, bunu bir ilə belə gəlib özün özündən başladın oynamağa, bir ilə güclü oyunçu ola bilmərsən, ona görə ki, texnikanı inkişaf etmək lazımdır, bu topla oyundur, bunu topu tutmaq olar bir əllə, iki əllə, bunu lazımdır öyrənmək. Qapıya zərbə vurmaq, tullanaraq, yıxılaraq, qaçaraq, hoppanaraq, bununla hamısı bir ilə siz öyrənə bilmərsiniz. Çox maraqlı idman növüdür, çox gözəl idman növüdür və tövsiyə edirəm bu idman növündən məşğul olsunlar. Əsas odur ki, həvəslə məşğul olsunlar, öz həyatını həsr eləsələr, yəni inanıram ki, axırda bir nəticə əldə edə bilərlər. Bu insanları ciddi şəkildə uçuruma aparır. Stres çarxı dediyimiz oyuncaqların bir faydası yoxdur. Ən əsas problem məşqçilik problemidir. Türka çarə sizə kömək deyil. Xəsarət yetirmədən zərəsizləşdirməniz mümkündür. Müasir devirdə kişilər, xüsusilə də cavan oğlanlar, istəyir ki, yaraşıqlı bədən formasına sahib olsun. Bunun üçün də kimyəvi preparatlardan istifadə edir. Amma bilmirlər ki, bu onları uçuruma aparır. Bütün reallığı həkimimiz izah edəcək. Bədənin formalaşdırılmasında iki forma var. Bir, kimyəvi dərman preparatlarsız, bugünkü gün cavanlarımızın ideal bədən formasına, öz bədən formalarına salması. İkinci bir məsələ, hormonal dərman preparatlarından istifadə olunur. Bu, əsrin bir bəlasıdır. Mən belə bir söyləyərdim. Çünki əlavə dərman preparatlarının orqanizmə yüklənməsi və həmin dərman preparatları hesabına orqanizmin formalaşdırılması gələcəkdə bu insanların, bu gənclərimizin həm nəsil artırma problemində ciddi fəsadlar oynayır, həm də ciddi şəkildə bu gənclərimiz gələcəkdə cinsi fəaliyyətlərini itirmiş olurlar. Mən bunu bir androloq kimi söyləyirəm və bəzən bunlara əfsuslar olsun ki, məşğul olduqları idman zallarında, fitness klublarda da daha tez bədən formasını yaratmaq üçün müəyyən dərman preparatları tövsiyə olunur və bəzən bu dərman preparatlarını əfsuslar olsun ki, məşqçiləri müəyyən fitness zallarda mütəxəssislər tərəfindən verilir. Şişirdilmiş bədən formasına malik olmaq üçün bu preparatlardan istifadə olunur. Əsas məsələ, mən bunu bir mütəxəssis kimi söyləyərəm, nələr baş verir? Və ən əsas da həm professional idmanda, həm də peşəkar bədən formalaşdırılmasında bu testosteron kənardan yeridilməsi orqanizmə baş verir. Hansı ki, süni şəkildə bu testosteronu orqanizmə yeridirlər və bu insan da bu testosteronu yeridilmiş testosteron hesabına daha gümrah, daha bir enerjili bir insana çevrilir və sonra isə orqanizm özü bu testosteronun ifrazından məhrum olur və orqanizm özü bu testosteronu ifraz etmir. Süni şəkildə qanda həmin testosteronun miqdarı artır və sonra nələr baş verir? Sonra artıq insan özü öz testosteronunu hasil etmədiyi üçün əfsuslar olsun ki, bu insanlarda gələcəkdə nəsil artırma problemi yaranır. Ən pis halda da ki, bunlar idmanı buraxdıqdan sonra, professional idmanda da biz bunu görürük, həddindən artıq çəkinin yaranması və testosteronun artıq digər hormonlara, həmin pi hesabına qadın hormonlarına çevrilməsi baş verir. Bədən formasının yığılmasında, bədən çəkisinin tənzimlənməsində heç bir həkim olaraq, bir androloq olaraq kimyəvi dərman preparatlarının qəbulunun əleyhinəyik və bu dərman preparatları həkim təyinatsız mümkün deyil.
və testosteronun orqanizmə yer edilməsi o vaxt hallarda mümkün olar ki, həqiqətən də insan həmin testosterondan məhrumdur. Amma idmana yazılan, professional idmanla məşğul olmaq istəyən, daha tez necə deyərlər, bədən formasını formalaşdırmaq istəyən insanlara biz qətiyyən tövsiyə etmirik. Çünki fəsadlarını hər gün görürük. Hər bir valideynə səslənirik. Yəni, həddi buluğa çatmayan uşaqlar, hansı ki, kiçik yaşlarından valideyn arzusudur ki, gələcəkdə bu uşaqları bir idmançı kimi görsün, professional idmanla məşğul olsun, əsas olsun ki, belə uşaqların gələcəkdə ciddi şəkildə problemlə üzləşirlər. Və professional idmanla məşğul olmaq üçün də professional mütəxəssislərin yanına yazılmaq və bu işi daha təkminli və daha məqsədə uyğun etmək lazımdır. Stres çarxı dediyimiz oyuncaqların bir faydası yoxdur. Ən əsas problem məşqçilik problemidir. Türkə çarə sizə kömək deyil. Xəsarət yetirmədən zərəsizləşdirməniz mümkündür. Sağlamlıq rubrikamda müasir oyuncaq, kiçikdən böyüyə, son zamanlarda heç kimin əlindən düşməyən stres çarxının faydaları və fəsadlarından danışacağam. İlk adımı sen at. Spinner, ya da ki, stres çarxı, son zamanlarda müasir uşaqların, cavanların, gənclərin, hər kəsin əlində bu oyuncaqdan var. Əslində, uşaqlar əvvəlcə bunları əllərində oynadaraq stresdən uzaqlaşır, stres atır deyə bunlar icad edildi və alınmağa başlandı. Lakin son zamanlarda istər psixologlar, istər göz həkimlərin apardığı araşdırmalara nəticəsində spinnerların əslində çox faydalı olmadığı, eyni zamanda ziyanın tərəflərində olduğu aşkarlandı. Bir göz həkimi olaraq ona deyə bilərəm ki, çox uzun zaman dönən və yaxın məsafədə duran bir obyektə baxdığımızda akkomodasiya spazmı dediyimiz hal yaranır ki, uşaqlarda uzun zaman kompüter və planşetlərin istifadəsində də bu hal yaranır. İçində çəpliyə meyli olan və yaxud gizli içə çəpliyi olan və yaxud müsbət nömrəsi olan uşaqların spinnerlarla uzun müddət oynaması onların çəpliklərinin inkişaf etməsinə, ortaya çıxmasına səbəb olur. Eyni zamanda göz yorğunluğuna səbəb olur ki, daha sonra dərsdə və yaxud məşqələrdə gözlərində yanma, acışma hissi hiss edirlər. Spinnerların həmçinin də psixologlar tərəfindən otistizm olan uşaqlarda ya da buna meyilli uşaqlarda ataklara səbəb olduğu aşkarlanmışdı. Müasir tip inkişaf edir və yeni-yeni çıxmış oyuncaqlar bilsə kimlər üçün baş ağrısına çevrilir. Oyuncaqların çıxması ilə fəsadların sorulması arasında 1-2 ay qədər vaxt keçir və elmi araşdırmalar daha henüz məlum deyil. Biz araşdırmaq və şəxsi təcrübələrimizə dayanaraq bu sualların cavabını tapırıq. Əslində bu spinnerlardan bizim evdə də çoxdur. Bizim uşaqlar da bunlardan oynuyor. Amma hər bir şeydə olduğu kimi hədd və hüdud çox vacibdir. Həmçinin stres çarxlarının istifadəsində də təhlükəsizlik qaydaları da çox vacibdir. Bəziləri plastmas və yüngül olduğu kimi, digərləri metal və sərtdir və ağırdır. Bunları çevirdiyimiz zaman, hətta mən öz təcrübəmdə də görmüşəm, evdə uşaqlarımız çevirdiyi zaman əldən sıçrayıb uça bilir. Bunların bəziləri çox ağırdır. Mexaniki göz zərbələri, göz travmaları, bədənin digər üzvlərinin travması qarşılaşa bilərik. Onun üçün bunun həm psixoloji, həm gözə ziyanlarından yanaşı, mexaniki travmada ala biləcəyi ağılda dursun. Kiçik uşaqlara bunu verməyək. Mənə qalsa bu spinnerlər ya da stres çarxı dediyimiz oyuncaqların bir faydası yoxdur. Bir ticari alətdir.
ticarətin bir döngüsüdür. Necə ki, bizim ulu babalarımız, dedələrimiz təsbih çevirirdi və bəzilərimiz bunun geri qalmış bir adət olduğunu düşünürdük. Məncə, təsbih stres atmaqda daha faydalıdır, nəinki stres çarxları. Son olaraq valideynlərimizə tövsiyəm olacaq ki, uşaqlarınızın asudə vaxtını doğru dəyərləndirin. İstər kompüter, istər planşet, də spinnerlərlə oynamağa zamanları qalmasın. İdmanla məşğul olun, aktiv olaraq boş asudə vaxtınızı dəyərləndirin. Uşaqların bu kimi otistizmə sövq edən alətlərin istifadəsindən qaçınacaq digər əyləncələr yaradın. Ən əsas problem məşqçilik problemidir. Türkə çarə sizə kömək deyil. Xəsarət yetirmədən zərəsizləşdirməniz mümkündür. Ən əsas problem məşqçilik problemidir. Türkə çarə sizə kömək deyil. Xəsarət yetirmədən zərəsizləşdirməniz mümkündür. Müqəddəs Ramazan ayını yaşayırıq. Allah hamının orucunu qəbul etsin. Siz də iftara nə yeyək deyə düşünürsünüzsə, buyurun, bizim mətbəx rubrikasını izləyin.
ən əsas problem məşqçilik problemidir. Türka çarə sizə kömək deyil. Xəsarət yetirmədən zərərsizləşdirməniz mümkündür. Yay mövsümü gələn kimi fitness zallarına axın başlayır. Hər kəs özünə məşqçi axtarır. Bilmirsən, hansı yaxşıdır, hansı pis. Klubumuzun dostu Namiq Cəfərovun bu mövzuda ürəyi doludur. Ən əsas problem məşqçilik problemidir. Fitness fakülteti yoxdur və fitness məşqçi ya bodybuilding məşqçi ya powerlifting məşqçi buraxmır. Çünki Azərbaycanda heç bir ali təhsil orqanı fitness üzrə yəni dərslər keçmir. Yəni bizim problemimiz ondan başlayır. Azərbaycanda demək olar ki 5-6 dənə sertifikatlı müəllimlər var fitness üzrə, ya bodybuilding üzrə. Həmin müəllimlər də ya Rusiyada, ya da Türkiyədə təhsil alıblar. Ancaq zallarımız çoxdur. Hər məhəllədə demək olar ki 3-4 dənə idman zalı var. Ancaq müəllimlərin lazım olan dərəcədə biliyi yoxdur. O bizim böyük bir problemimizdir. Və insan ola bilər ki, güləş idman növü ilə məşğul olsun, karate ilə, kickboxing ilə. Sonra da hansısa bir fitness klubda müəllim kimi öz fəaliyyətini göstərir. İnsan ola bilər ki, yaxşı idmançı olsun, idmanda yaxşı nəticəsi olsun, ancaq bir məşqçi kimi savadı ya biliyi zəif olsun. Bu da əsas problemlərdən biridir. Fitness kluba gedəndə sizin məşqçiniz iri qabaritli ola bilər. O demək deyil ki, onun savadı yüksəkdir. Əzələnin həzminin, abiyomunu böyük olmaqla müəllimin dərəcəsi, yəni biliyi ölçülmür. Hər hərəkətin öz texnika qaydası var. Texnika qaydasını insan bilmirsə, əzələni travmaya sala bilər, əzələni darta bilər, əzələni cıra bilər. Ona görə ilk növbədə siz hansısa bir zala yazılmasınızsa, tövsiyə olunur, müəllimə, məşqçiyə yaxınlaşasınız, məşqçidən idman proqramasını alasınız. Bu bir. Sonra məşqçinin borcudur sizə izah etmək, bu hərəkəti, onun texnika qaydasını sizə göstərmək və işləyən zaman nəzarət eləsin, bu hərəkət düzgün olunur ya yox. Bu mütləqdir. Siz hansısa bir zala yazılmışsınızsa və sizin məşqçiniz həmən hərəkətləri sizə izah etmirsə, onun texnika qaydasını sizə göstərmirsə, bilin ki, ya o məşqçinin savadı yoxdur, ya da sizə önəm vermir, ya fikir vermir, ya hansısa bir başqa işdən məşğuldursa, deməli bilin ki, ya siz məşqini seçməlisiniz, ya da idman zalını dəyişməlisiniz. Çarə sizə kömək deyil. Xəsarət yetirmədən
zərərsizləşdirməniz mümkündür. Müəyyən yaş devrindən sonra biz kişilərdə saç tökülmə halları görülür. Stresdən də ola bilər, genetik də. Amma müasir tip bunun da həll yolunu tapıb. Saç görüntüləri insan simasının görünüşündə ən vacib elementlərdən biridir. Müəyyən yaş qrupunda, xüsusən orta yaşlarda, həm kişilər, həm qadınlar saç tökülməsi halları ilə rastlaşırlar. Bəzən bu saç tökülməsi dərinləşərək artıq dazlıq səviyyəsinə gəlib çıxır ki, belə insanlarda özlərinin saçlarının olmaması səbəbindən çox böyük psixoloji komplekslərə girirlər. Saç tökülməsi ilə rastlaşan insanlar bunu aradan qaldırmaq üçün estetik cərrahiyyənin bu problemlə məşğul olan psixoloji bölümünə aid olan mütəxəssislərə müraciət etmək şərti ilə bu sıxıntılardan azad ola bilərlər. Başımızın tüklü hissəsində olan dazlı aradan götürmək tamamilə mümkündür. Bəzən insanları düşündürən suallar içərisində həqiqətən də önəmli bir nüans vardır ki, əkilən saçların sağlam saçlar qədər gözəl, sağlam görünməsi və böyüməsi. Bəzən bu prosedurdan sonra əkilən saçlar digər ətrafdakı sağlam saçlarla müqayisədə daha solğun, diametr baxımından daha nazik və inkişaf baxımından da daha xoşa gəlməyən bir görüntüdə olur. Bu problemlərlə rastlaşmamaq üçün saç əkimi növü dəqiq seçilməli və bunu daha yüksək texniki hazırlığa sahib olan bir mütəxəssis tərəfindən FUT üsulla aparılmağı tövsiyə edilir. Saç əkimi proseduruna müraciət etmiş insanlara çatdırmaq istərdim ki, saç əkimi etdirmiş insanlar sahib olduqları saça ömürlərinin sonuna qədər sahib olacaq və bunların ikincili tökülmə şansı yoxdur və bu da ona görədir ki, ora gətirilmiş, köçürülmüş saçlar kəllənin arxa hissəsində olan androgenetik reseptorlara həssas olmayan saçlardır ki, bunlar da hormonal məsələlərə bağlı olaraq tökülmə şansı olmayan saç köçüləridir. Saç həkimi tək başın tüklü bölgəsində olan dazlıqlar üçün yox, bəzən estetik cərrahiyyədə qaş, kiprik, üzün tüklü hissəsində olan problemli sahələr üçün də yararlıdır. Kişilərdə bəzən üz nahiyəsində olan hər hansı mexanizmli travmalardan, kəsilmiş yaralardan, yanıqlardan və digər xəstəliklərdən sonra qalmış ocaqlı nahiyədə olan tük olmayan hissələrə də saç həkimi ilə kömək etmək olar və bu nahiyələrdə olan qüsurları estetik görüntüdən itirmək böyük ehtimalla mümkündür. Xəsarət yetirmədən zərərsizləşdirməniz mümkündür. Özünü müdafiə rubrikasında zərbələrdən qorunmaq üçün müxtəlif fəndlər göstəririk. Görək, bugün Fariz bizə hansı fəndi öyrədəcək? Bugünkü buraxılışımızda sizə təqdim edəcəyimiz mövzu ondan ibarətdir ki, əgər rəqib sizin önünüzdədirsə və sizin çiyin nahiyənizdən tutmuşsa, sizə güc tətbiq etməyə çalışırsa, bu zaman özünüzü necə qoruya bilərsiniz? Əgər rəqib bu formada tutmuşsa, biz ilk olaraq bu hücum xəttindən, yəni rəqibin önündən çıxmalıyıq digər tərəfə, yəni bu istiqamətə. Lakin bunu hər zaman edə bilmərik, çünki rəqib təcrübəli olarsa bizə zərbə yetirə bilər. Ona görə də biz onu qarşılayırıq və biz zərbə yetirərək keçirik ki, rəqibin fikrini yayındıraq.
ya qarın nahiyəsinə, ya üz nahiyəsinə zərbə endirir. Bu vəziyyətə gəldikdən sonra, yəni rəqibin hücum xəttindən kənara çıxdıqdan sonra nə edirik? Burada sol əlimiz dirsə hissəsinə yaxınlaşır və sağ əl də onun üzərinə yaxınlaşır və özümüzə doğru sıxırıq. Bu zaman aşağıya doğru sıxaraq rəqibin qolunun sınma təhlükəsi ilə qarşı-qarşıya qoyuruq və şiddətli ağır baş verir. Çiynimiz isə burada dayaq rolunu oynayır ki, rəqibin dirsəyi boşluğa düşsün və rahat formada ağrı alsın. Göstərir. Bu formada ağrı verdikdən sonra ayağımızı geriyə atırıq ki, rəqibi tarazlıqdan çıxardıq. Və tarazlıqdan çıxardıqdan sonra yenə ənənəvi qaydada rəqibi zərəsizləşdiririk. İndi isə eyni fəndi başqa bir formada göstərəcəyik. Əgər rəqib arxadan boyun nahiyəsindən tutubsa, necə işləyə bilərik? Bu vəziyyətdə yenə otururuq ki, tarazlıqdan bizi çıxarda bilməsin və yenə biz rəqibin önündən digər tərəfə hücum xəttindən kənara çıxmalıyıq. Bunu etmək üçün isə yenə də zərbədən istifadə edirik. Çünki zərbədən istifadə etməsək, artıq rəqib bizi qarşılaya bilər. Ona görə otururuq və yumruq zərbəsi ilə yayındırıcı zərbə ilə çəkilirik kənara. Sonra isə bayaq göstərdiyimiz kimi yenə eyni qaydada dirsəkdən sol əlimiz gəlir, tutur. Digər sağ əlimiz onun üzərindən tutur və aşağıya doğru sıxaraq yenə də rəqibi zərəsizləşdirir. Əgər rəqib yumruq zərbəsini bizə bu nahiyələrdə vurmaq niyyətindədirsə, bu zaman necə qorunmalıyıq? Yumruq zərbəsi gəlir və bizim qarın hissəyə tuşlanır. Bu zaman birinci növbədə biz hücum xəttindən həmişək kimi prinsiplərə sadiq qalaraq yayınmalıyıq. Yəni, rəqibin önündə fənd etmirik, kənarında işləməliyik. Və bu zaman biz yumruq zərbəsindən kənara doğru çıxmalıyıq. Lakin bu təhlükəsiz formada yayınma deyil, özümü sığortalamaq üçün sağ əlimdən istifadə edirəm və bu formada kənara doğru çıxıram. Daha sonra nə edirik? Kənara doğru çıxdıqdan sonra artıq mən elə vəziyyətdə dayanmışam ki, rəqib mənim önümdədir və mənə daha rahatdır, nəinki ona. O artıq kənarda dayanmışdır. Digər boş əlim gəlir rəqibin biləyindən tutur. Sağ əlim də möhkəm formada tutur və artıq rəqibin qolunu, dirsəyini öz bədənimizə möhkəm formada sıxırıq. Hətta burada lazım gələrsə, ağrı da vermək olar. Qolunu çəkərək, dirsəyini sındırmaq, üzünə zərbə endirmək də mümkündür. Daha sonra nə edirik? Ayağımızı geri ataraq, bədənimizlə bir yerdə rəqibi özümüzə doğru çəkirik. Tarazlıqdan çıxartdıqdan sonra sol ayağımı geriyə doğru atıram və yenə də sağ əlimlə biləyini tutub, sola doğru, aşağıya doğru vururam. Və ayağımızı da çəkirik ki, rəqib boşluğa doğru yıxılsın. Daha sonra yumruq zərbəsi, ayaq zərbəsi vurmaq mümkündür və dirsəkdən tutaraq rəqibi yenə üzü üstə çevirərək zərəsizləşdiririk. Hər bir insanın vücudunda zəif nöqtələri vardır və bu zəif nöqtələri bildiyiniz halda qarşı tərəfə çox xəsarət yetirmədən zərəsizləşdirməniz mümkündür. Hamınıza xoş istirahat günü arzulayıram. Pozitivliyinizi itirməyin. Canınızı heç bir şeyə görə sıxmayın. Kişi klubuna baxdınız. Özünüzə yaxşı baxın. Görüşərik.